Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugünkü vlogumuz gördüğünüz gibi Novruz bayramına hasretmişim. Sevgi dolu, nur dolu, Novruz bayramımız mübarek. Novruz bayramına ait vlogu Mehinin Dünyası kanalı Günay Hanım'la bir yerde çekmeye karara geldik. Aşağıda bildiriş bölmesində Günay Hanım'ın kanalının linkini yerleştireceğim. Siz de Mehinin Dünyası kanalına göz gezdirmeyi unutmayın. İnanın ki peşman olmayacaksınız. Günay Hanım da, yani Mehinin Dünyası kanalı çok güzel vloglar çekir. Ve bizim mövzumuz Novruz Bayramı idi. Ve Novruz Bayramına ait vlogu bir yerde çekirik. Yakınlarda Günay Hanım'ın kızının Mehinin doğum günüdür. Ve Günay Hanım da həmin doğum gününe ait güzel vloglar paylaşıb. Ve paylaşmaya devam edir ve yakın günlerde doğum gününe ait güzel paylaşımlar olacak. Günay Hanım'da çok güzel el kabiliyeti var. Tortlarda ise söz olabilmez. Temizliği, seligesi ise öz yerindedir. Bu arada Günay Hanım müəllimədir. Ve hakikaten halal olsun ki bütün işleri hem vlog çekir, hem tortlarla meşguldur, hem müəllimədir. Ve bunun hamısını bir arada necə çatdırır, özünüz görəcəksiniz. Buyurun gözəl izləyicilərim, siz də Günay Hanım, yəni Mehinin Dünyası kanalına abunə olun. Videolarını izləyib, bəyənməyi unutmayın. İndi isə keçək öz mövzumuza. Mövzumuz dediyim kimi Novruz bayramıdır. Novruz bayramına nələr hazırladım, nələr etdim. Hansı dekorlardan istifadə etdim, hamısını sizinle paylaşacağım. Ve mən bu vlog için çok çalışmışam ve inşallah əziyyətim, zähmətim hədər olmaz. Novruz bayramının vlogu için mən demək, her bir şey, her bir detallara fikir vermişim. Elden axıra kimi her bir şeyi, her bir detallarına kadar çekmişim. Səmənini necə düzeltmişim, gördüyünüz gibi her bir şeyi paylaşmışam. Sonra buta formasında xonça hazırlamışam. Yumurtaların bəzədilməsi və xonçanın bəzədilməsi, her bir şeyi sizinle açıq, aydın şekilde paylaşmışam. İnşallah videomu sona kimi izləyirsiniz və əmin edirəm ki, videom çox maraqlıdır. Gördüyünüz kimi səmənini düzeltməyə başlayıram. İlk öncə onu təmizləyirəm. Sonra isə isladıram, qoyuram bir kənara düzəlməyə.
Və bu xonçanı düzəltmək çox az vaxtınızı alacaq. Sadəcə gərək əlinizin altında lazım olan təvazimatlar olsun. Bu da formasında xonçanı əslində mən çoxdandır hazırlamaq istəyirdim. Ancaq qismət bugünkü, bu ilki Novruz bayramına oldu. Artıq butanı düzəltməyi yekunlaşdırıram. İndi isə keçəcəm butanı belə deyək bəzədilməsinə. Üzlük düzəldəcəm. Yəni evdə olan artıq bir parçadan istifadə edəcəm. Siz də hansı bir yəni müxtəlif növ parçadan istifadə edə bilərsiniz əslində. Yəni sizin zövqünüzdən çox şey asılıdır. Artıq olan hissələri gördüyünüz kimi kəsib çıxarıram. Biraz forma verirəm və indi isə silikon kley ilə onu yapışdıracağım. Əslində, işte, çətin bir şey deyil, asandır. Sadəcə biraz fantaziya lazımdır, biraz ürəkdən istəmək lazımdır. Yəni, hər hansısa bir işi gördüyümüz zaman onu əgər ürəkdən ediriksə, həqiqətən, yəni istədiyimiz kimi alınır. Bəzən isə istədiyimizdən daha yaxşı alınır. İndi isə butanın iç formasını düzəldirəm. Yəni içinə astar yapışdırıram. Və kənarlarına bu cür dekor verirəm. Əslində, belə bir şey heç fikrimdə yox idi. Sadəcə qeyd elədiyim kimi, insan nə isə düzəldəndə hətta istədiyindən daha yaxşı alınır. Çünki düzəltdiyi zaman yeni-yeni fantaziyalar gəlir insan beyninə. Və bəzən dediyim kimi, istədiyimiz kimi deyil, ondan daha gözəlini hazırlaya bilərik. Əsas odur ki, hər şeyi ürəkdən istəyək. Və budur, buta formamız, buta xonçamız hazırdır. İçini isə müxtəlif cür, istədiyiniz kimi düzənləyə bilərsiniz. Mən ora şirniyyat yığdım, qoğal, şəkər bura, badam bura, baxlava, onları belə deyək, səliqə ilə düzdüm. İndi isə keçək Novruz bayramının, Novruz süfrəsinin əvəz olunmaz belə deyək, şirniyyatlarına, baxlavaya, şəkər buraya, badam buraya, onun hazırlanmasına. Bunları biz baldızım, qaynanam və mən bir yerdə hazırladıq. Sağ olsunlar. Baldızımın və qaynanamın əl işi həqiqətən də çox gözəldir. Yeməkləri çox dadlıdır və mən onlardan çox şey öyrənmişəm. Həddindən artıq çox şey öyrənmişəm. Və səməni üçün belə bir xonça hazırlamaq qərarına gəldim. Adi bir dairəvi formada dairə kəsirik. Kənarlarını bayaqçı buta formasında göstərdiyim şəkildə kəsirik kartonu və o cür yapışdırırıq. Sonra isə kənarını istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən ilk öncə budaqlarla bəzəmək istədim. Sadəcə budaqlar əlimdə az olduğu üçün alınmadı və mən biraz asana qaçdım. Sapdan istifadə etdim və düşünürəm ki, pis də alınmadı. Sonra isə bu cür torbalar düzəltdim. Bu axırıncı iki bəzədilmiş güllü torbaları mən 2-3 il bundan qabaq öncə hazırlamışdım. Səmənini yerləşdirirəm xonçama. Sonra isə kusuk parçadan belə bir dekor düzəldirəm və torbaları doldururam və dekor işinə keçirəm. Gördüyünüz şəkildə bəzəyirəm xonçamı. Süni, səməni şamından istifadə edirəm, yumurta şamlarından, göyərçin, müxtəlif rəyiniz nə istəsə, əlinizin altında nə olsa, o cür əşyalardan istifadə edə bilərsiniz. Əsas odur, fantaziyanız olsun, müxtəlif ideyanız olsun və bir ideya gəldisə, ardınca müxtəlif bir ideyalar gələcək. Və yumurtaları necə bəzədim, onu sizlərə göstərmək istəyirəm. Yumurtalar bişdikdən sonra mən keçirəm yumurtaları bəzədilməsinə.
Yine hamı bildiği şekilde başlayacağım boyamağa. İlk önce yumurtaları çıxarıram sudan, sonra isə stakanları götürürüm ve her bir stakana ayrı-ayrıcılıqda rengler katıram ve üzerine isti su əlavə edirəm. Ve ben bunu yeni öğrenmişim, yani YouTube kanalında öğrenmişim ve yumurtaya renk daha yaxşı hopması için uksuz veya da ki az faizli sirkeden de istifadə edə bilərik. Ve her bir stakana bir xörək kaşığı üzüm sirkesi qatdım. O zaman rengi daha yaxşı çekir üzerine yumurta. Gördüğünüz gibi yumurtalarım artık hazırdı. Çok güzel şekilde boyanıb. İndi isə yumurtaları adi salfetlərlə bəzəyəcəm. Bu cür salfetlərdən istifadə edə bilərsiniz. Onu belə deyək, bunlar qalın olur və mən o bir hissədən bunu ayırıram. Daha yaxşı düşməsi üçün və istədiyim hissələri kəsirəm, bir kənara qoyuram. Videoda gördüyünüz şəkildə. İndi isə başlayıram həmin şəkilləri yumurtaya yapışdırmağa. Mən adi su ilə yapışdırdım. Ancaq videolarda görmüşəm ki, yumurtanın ağı ilə yapışdırırlar. Onda daha yaxşı əslində yapışar. Çünki mən gördüm ki, quruduqdan sonra biraz qopmağa başlayırlar. Çox yox, ancaq yenə də düşünürəm ki, yumurtanın ağından istifadə etsəz daha yaxşı olur. Amma çox gözəl şəkil alır yumurta bu cür. Sanki naklikadır. Yumurtaları gördüğünüz bu səbətə yığacağım. Sadəcə bu səbəti mən formasını dəyişəcəm. Üstündəki bəzəklərin hamısını sökəcəm. Çünki gördüyünüz kimi içərisində astarında ləkələr yaranıb. Və həmin ləkələr yaxşı görsənmir. Və mən başlayıram səbəti sökməyə. Və düşünürəm ki, yaxşı alınacaq. Və artıq çəkdim. Artıq hazırdır. Səbətin içərisindəki ləkələr bilmirəm nədən yaranıb. Ola bilsin, səbətin dəmirlərindən bu cür ləkələr əmələ gəlib. Amma olsun, yenə də səbətin içinə adi bir parça yerləşdirirəm. Daha qəşəng görsənsin deyə. Və yumurtaları onun içinə yerləşdirirəm. Və bu cür belə deyim, yumurtaları yerləşdirmək üçün belə bir şeylər toxumuşam. Onlardan istifadə edirəm. İndi isə süfrəmizi bəzəyirəm. İlk öncə belə bir süfrə sərirəm. Sonra isə şamdan qoyuram. Bakala oxşayan bir şamdandır, amma çox gözəldir. İndi isə səməni xonçamı yerləşdirirəm və ard-arda bütün xonçaları gözəl şəkildə yerləşdirməyə davam edirəm. Bir şey qeyd eləmək istəyirəm ki, əgər istəyirsiniz ki, süfrəniz gözəl olsun, istəyir Novruz bayramda, istəyir müxtəlif günlərdə, özəl günlərdə, vacib deyil ki, bahalı əşyalardan istifadə edəsiniz, bahalı qab-qacaqlardan, bahalı dekorativ əşyalardan istifadə edəsiniz. İndi hər bir şeyə çarə var. YouTube kanalında müxtəlif belə deyim, videolara rast gələrsiniz. Yəni, axtarışa verməyiniz yetərlidir. İstədiyiniz kimi gözəl şəkildə özünüz, öz əllərinizdən gözəl bir dekorativ əşya hazırlaya bilərsiniz. Və özümüz, öz əlimizlə düzəltdikdə həmin əşya, həmin dekorativ belə deyim, bəzək daha özəl, daha dəyərli olur. Mən izlədiyiniz üçün sizə sonsuz təşəkkür edirəm.